Salam dəyərli izləyicilər, bugün səhifə 36 və 37-də olan tapşırıqları izah edəcəm. Uşaqlar, ümumiyyətlə siz boş vaxtlarınızda, asudə vaxtlarınızda nə edirsiniz? Yəni, nə işlə məşğul olursunuz? Əgər boş vaxtınız varsa, dərslərinizi yerinə yetirmişsinizsə, siz nə işlə məşğul olursunuz boş vaxtlarınızda? Gün ərzində nə qədər boş vaxtınız olur? Məsəl üçün, 1 saat, 2 saat, 3 saat. Asudə vaxtınızı necə keçirirsiniz? Gəlin şəkillər əsasında asudə vaxt haqqında danışaq. Asudə vaxt o deməkdir ki, uşaqlar, zəruri, yəni vacib işlər yerinə yetiriləndən sonra qalan boş vaxtlarımızdır, boş saatlarımızdır. Məsəl üçün, burada görürük ki, uşaqlar boş vaxtlarında nə edir? Çərpələng uçururlar. Deməli, həmin uşaqlar dərslərini yazıblar və artıq boş vaxtlarında birlikdə çərpələng uçurdular. Burada uşaqlar asudə vaxtları nə edirlər? Anaları ilə xalça muzeyinə gediblər. Deməli, onlar boş vaxtlarında muzeylərə getməyi çox sevirlər. Burada balaca bir oğlan var. Adına gəlin Əli qoyaq. Əli isə boş vaxtında nə edir? Babası ilə parka itini gəzdirməyə çıxardıb. Burada isə qızımız, deməli, boş vaxtlarında dərslər, kitab oxumağı sevir. Tapşırıq 1. Lalə və Şahinin gündəliyindən verilmiş hissələri oxuyun. Məlumatlara diqqət edin. Gəlin baxaq. Lalənin gündəliyində 6 dekabr, cümə günü nə yazılıb? Günləri, uşaqlar, bilirsiniz necə bir gündəlikdir? Yəni, ilk məktəbdə sizə müəllimin qeydlər apardığı gündəlik yox. Məsəl üçün, uşaqların öz, yəni insanların öz dəftəri olur. Həmin dəftərdə gündəlik olaraq, yəni gün ərzində hansı işləri yerinə yetirəcəklər, onu qeyd edirlər. Gəlin, baxaq görək, Lalə dekabrın 6-cı cümə günü nə edəcək? Bugün anamla teatra getdik. Tamaşa çox maraqlı keçdi. Fotoaparatımla aktyorların şəklini də çəkdim. Deməli, uşaqlar, gündəlikdə həmin qızımız gedib gəzdiyi, gördüyü məlumatı, yəni həmin günü necə keçiribsə, onu öz gündəliyinə qeyd edib. Dekabr şənbə günü, 7 dekabr şənbə günü isə yazıb, bugün dərs günü deyildi. Nənəm məni uşaq kitabxanasına apardı. Burada o qədər kitab var idi ki, Alisa Möcüzələr Diyarında kitabını seçdim. Artıq 10 səhifəsini oxumuşum. Deməli, gündəliyində artıq 7 dekabr günü hansı işləri edibsə, hara gedibsə, onları qeyd edib. 7 dekabrda kitabxanaya gedib, kitabxanadan kitab götürüb. Şahin isə 13 may çərşənbə günü yazıb. Bugün babamla bağdakı ağacları suladıq. Ağacların gövdəsinə əhəng çəkdik. Demə, qarışqalar əhəngdən qorxurmuş. Babamla vaxt keçirmək xoşuma gəlir. Elə məzələ əhvalatlar danışır ki, deməli, Şahin də mayın 13-ü babası ilə bağda elədikləri işləri yazıb. Uşaqlar, buradan onu da sizə qeyd edib ki, bəzən ağacların gövdəsində biz ağ rəng görürük. O ağ rəng əhəngdir. Əgər həmin əhəng ağacların gövdəsinə vurulmasa, çəkilməsə, o zaman qarışqalar ağacı, necə deyim sizə, çürüdürlər. Yəni, bir növ əhəng ağaca vurulmasa, ağac daha tez ziyan çəkir. Şahin də babası ilə ağacların gövdəsinə əhəng vurub. Tapşırıq C-yə baxaq. Lalə və Şahinə aid olan məlumatları seçin və müqayisə edin. Aha, böyüklərə kömək etməyi xoşlayır. Kim böyüklərə kömək etməyi xoşlayırdı? Sizcə Şahin yoxsa Lalə? Əgər müəllimə bu tapşırığı veribsə, siz də bu tapşırığı yaza bilərsiniz. Qabağından hansı uşağa aiddirsə, həmin deməli
cümlənin qarşısından uşağın adını Şahin isə Şahin, Lalə isə Lalənin adına yazırsınız. Məsələn, böyüklərə kömək etməyi xoşlayır. Kim böyüklərə kömək etməyi xoşlayırdı? Şahin. Deməli, bu cümləni yazandan sonra qarşısına Şahin yazırsın. Böyük ehtimalla bu tapşırığı sinifdə şifahi formada eləyəcəksiniz. Əgər yazmağı da verirsə, elə bu şəkildə yazacaqsınız. Burada söz buxçası var. Uşaqlar, biz həftənin günlərini artıq əzbər öyrənməliyik. Artıq biz keçən ildən, yəni birinci sinifdə oxuyandan həftənin günlərini bilirdik. Birinci gün bazar ertəsi, ikinci gün çərşənbə axşamı, üçüncü gün çərşənbə, dördüncü gün cümə axşamı, beşinci gün cümə, altıncı gün şənbə, yedinci gün isə bazardır. Bizim bir həftəmizdə, yəni bir həftədə 7 gün var. Həftə bazar ertəsi ilə başlayıb, bazar günü ilə bitir. Biz həftənin 5 günü, bazar ertəsi, çərşənbə axşamı, çərşənbə, cümə axşamı və cümə məktəbə gedirik, şənbə və bazar isə istirahət edirik. Lakin elə məktəblər var ki, həmin məktəblər 6-cı gündə dərs keçə bilərlər. Tapşırıq 2. Aşağıdakı təlimata uyğun olaraq gündəlik tərtib edin. Aha, təlimat. Ayın tarixini və həftənin gününü qeyd edin. Yəni, hansı ay neçəsi? Məsəl üçün, deyək ki, bugün ayın neçəsidir uşaqlar? 15 oktyabrdır. Həftənin hansı günüdür? Şənbə günüdür. 15 oktyabr şənbə günüdür. Uşaqlar, mən bunu elə deyirəm. Yəni, özünüz öz istədiyiniz, özünüzə uyğun vaxtı yazacaqsınız. Həmin gün baş vermiş hadisələri xatırlayın. Ola bilər ki, siz artıq keçib getmiş bir vaxtda yaza bilərsiniz. Məsəl üçün, deyək ki, siz 15 sentyabrı xatırlayırsınız ki, həmin gün maraqlı bir hadisə olub. Yazırsınız 15 sentyabr, həftənin 15 sentyabr səhv eləmirəmsə, həftənin 4-cü günə düşürdü, yəni cümə axşamına. Deməli, həmin gün baş vermiş hadisələri xatırlayın. Həmin gün nə baş verdi? Siz artıq ilk dərs günü idi, məktəbə getdiniz, sinifinizə gələn yeni sinif yoldaşınızla tanış oldunuz, müəllimləriniz üçün darıxmışdınızsa bunları qeyd edirsiniz. İlk dərs günü siz ola bilər ki, əyləncəli oyunlarla keçdi, yəni bu şəkildə qeyd edə bilərsiniz. Və yaxud da ki, başqa bir günü də sizin üçün maraqlı olan ailənizə hansısa bir gəzməyə getmişsinizsə, onu da qeyd edə bilərsiniz. Bu hadisələrlə bağlı düşüncələrini yaz. Məsəl üçün, həmin, məsəl deyəsən, ailənə getdiyin istirahəti yazmışsansa, həmin istirahət səndə hansı hissləri oyatdı, hansı düşüncələri yaratdı, deyəcəksən ki, mənim üçün çox xoş idi, mən istəyərdim ki, ailəmlə birlikdə yenidən həmin yerə gedək, onlarla birlikdə vaxt keçirək. Bu şəkildə bir, deməli, gündəlik tərtib edəcəksiniz. İndi isə səhifə, iş dəftərində səhifə 22-yə baxaq. Aha, şəkillərə bax. Hər şəklə aid bir cümlə yaz. Bir neçə cümlə yaz. Sözləri sətirdən sətirə keçirərkən uyğun qaydalara əməl edin. Bəli, sətirdən sətirə keçirərkən biz diqqət eləməliyik. Aha, uşaqlar, mən burada videonu saxlayıb yazdım ki, vaxtımız getməsin. Deməli, bazar günü, baxın, bu şəklə baxıram ki, burada oğlan daşın üzərində oturub balıqdır. Mən yazdım və sətirdən sətirə keçirmə hissəsində sizi gözlədim. Deməli, bazar günü Əli balıq tutmağa getmişdi. İndi mən tutmağa sözünü necə sətirdən sətirə keçirim? Gəlin əvvəlcə tutmağa sözünü hecalara ayıraq. Tutmağa. İndi mən görürəm ki, bura nəyə, hansı hissəni yerləşdirə bilərəm? Tut. Aha, mən görürəm ki, tutmağa sözünün tut hissəsi bura yerləşdi. Tut, digər hissəsini də bura yazacağım. İkinci, üçüncü hissə, hecanı bilək. Tut, mağa. Tutmağa. Getmişdi. Get. Miş.
Uşaqlar, siz birləşdirmən, sadəcə olaraq çətinlikli yazıram burada. Getmiş di. Aha. Yenə də bir cümlə də əlavə eləyə bilərsiniz uşaqlar bura və yenə də sətirdən sətirə keçirməyə diqqət etməlisiniz. Burada da qız piano çalır. Yenə də yaza bilərsiniz. Məsəl üçün, Nəzrin musiqini, musiqi ilə maraqlanmağı sevir, ya da musiqini sevir. O, piano kursuna gedərək, dərnəyinə gedərək musiqi ilə məşğul olur. Yəni, fərqli şəkildə yaza bilərsiniz burada, özünüz istədiyiniz kimi. Və yaxud da öz adınızı qoya bilərsiniz ki, Leylanın musiqiyə istedadı olduğu üçün o piano dərslərinə gedir. Lakin uşaqlar, yəni burada əsas məqsəd nədir? Həm şəkildə uyğun cümlə qurmaqdır, həm də sətirdən sətirə keçirməni düzgün yerinə yetirməkdir. Və yaxud da yaza bilərik ki, Əli şahmat oynamağı çox sevir. O, şahmat dərnəyinə gedir. Burada yenə də sətirdən sətirə keçirməyə diqqət edirsiniz. Yenə də görürük ki, burada uşaq asudə vaxtlarında neynir? Atası ilə parka gedir. Yaza bilərsiniz ki, bazar günü Nicat atası ilə parka getməyi sevir. Yenə də sətirdən sətirə keçirməyə diqqət edirik. Burada isə görürük ki, qızımız velosiped sürür asudə vaxtında. Cümlə qurursunuz ki, Şəbnəm asudə vaxtlarında velosiped sürməyi çox sevir. O, parka gedərək velosiped sürür. Yəni, yenə də sətirdən sətirə keçirməyə diqqət edirsiniz. Diqqətinizə görə təşəkkür edirəm.